Azərbaycan Cümhuriyyəti Tiflisdə olduğu 19 gün müddətində mühüm qərarlar verir. İlk müvəqqəti hökumət aşağıdakı tərkibdə təsdiqlənir. Fətəli Xanxoyski, Nazirlər Şurasının sədri və Daxili İşlər Naziri, Xosrov bəy Sultanov, Hərbi Nazir, Məhəmməd Həsən Hacınski, Xarici İşlər Naziri, Nəsib bəy Yusifbəyli, Maliyyə və Xalq Maarif Naziri, Xəlil bəy Xasməmmədov, Ədliyyə Naziri, Məhəmməd Yusif Cəfərov, Ticarət və Sənaye Naziri, Əkbər Ağa Şeyxül İslamov, Əkinçilik və Əmək Naziri, Xudadət bəy Məlik Aslanov, Yollar və Poçt Teleqraf Naziri, Camu bəy Hacınski, Dövlət Nəzarətçisi. Növbəti mühüm qərar qüdrətli Osmanlı dövləti ilə müstəqil Azərbaycan arasında imzalanan 11 bəndlik müqavilədən ibarətdir. Müqavilənin müddəaları: 1. Osmanlı hökuməti ilə Azərbaycan Cümhuriyyəti hökuməti arasında daimi sülh və istiqrarlı dostluq hökm sürəcəkdir. 2. Osmanlı məmləkəti ilə Azərbaycan, Gürcüstan və Ermənistan cümhuriyyətlərinin sərhəd xətti müəyyən edilir. 3. Azərbaycan Cümhuriyyəti hökuməti ilə Ermənistan Cümhuriyyəti hökuməti arasında sərhəddin təyini üçün tərtib olunan protokol Osmanlı hökumətinə təbliğ ediləcək və o protokol tərtib edilir. 4. Azərbaycan Cümhuriyyəti hökuməti tərəfindən tələb hasil olduğu təqdirdə Osmanlı hökuməti gərəkli silahlı qüvvə ilə yardım edəcək. 5. Azərbaycan Cümhuriyyəti hökuməti sərhədləri daxilində heç bir qruplaşmanın təşkilinə və silahlanmasına imkan verməməyi və sərhəddini keçən bütün qrupları tərk silah edərək dağıtmağı vəd edir. 6. Dəmir yolu nəqliyyatı barəsində bir-birinə yardım, hüquqi və iqtisadi münasibətlərin nizamlanması üçün razılıq Osmanlı dövləti ilə Azərbaycan Cümhuriyyəti arasında poçt və teleqraf işləri Beynəlxalq Poçt və Teleqraf İttifaqının müqavilə və nizamnamələrinə uyğun bir şəkildə təsis edilməsindən ibarətdir. 7. Müqavilə tərəflərinin birinə mənsub əhalidən sərhəddin digər tərəfində yerləşən daşınmaz əmlak üzərində sahiblik və faydalanma haqqı olanların bunları işlətməyə və yaxud kirayə verməyə, şəxsən və ya vəkilləri vasitəsilə satmağa haqları olacaqdır. 8. Brest-Litovskda Osmanlı dövləti və müttəfiqləri ilə Rusiya arasında bağlanan müştərək sülh müqaviləsinin hökmlərindən bu müqaviləyə zidd olmayanlar hər iki tərəf üçün qüvvədə olacaq. 9. Bu müqavilə təsdiq olunacaq və təsdiqnamələri bir ay içində, yaxud mümkün olan ən qısa müddətdə, dərsaadətdə qarşılıqlı olaraq tərəflərə təqdim ediləcək. Sənədi Osmanlı dövləti tərəfindən Xəlil bəy və ordu komutanı Vəhab Paşa, Azərbaycan Cümhuriyyəti tərəfindən Məhəmməd Həsən Hacınski və Məhəmməd Əmin Rəsulzadə imzalayır. Batum, 4 iyun 1334 və 1918-ci il, Azərbaycan Xalq Cümhuriyyəti iyun ayının 16-sından Gəncədə fəaliyyətinə davam edir.